Sizi dəstəkləyirəm. O yeddi başlı başı əzəcək Azərbaycanın inkişafının qarşısında durur. Yolun kəsir. O zaman demək sizi Məlikməmməd xislətinizi müdafiə edirəm. O başlar korrupsiya, rüşvətxorluq, yoxsulluq, bahalaşma. Milli Məclisin bugün keçirilən plenar iclasında çıxış edən deputat Tahir Kərimli bəzi siyasi dairələrə qarşı tənqidi fikirlər bildirib. Kanal 13 xəbər verir ki, deputat ötən həftə çıxışına görə sosial şəbəkələrdə söyüldüyünü deyib. Bildirib ki, sosial şəbəkələrdəki söyüşlərə məhəttəl qalıb. Bilmirəm, əvvəldən bu qədər söyüş var idi, yoxsa indi çoxalıb. Bu qədər söyüş olar. Bu həmin xalq deyilmi ki, prezidentin bir çağırışı ilə 50 min nəfər müharibədə könüllü iştirak etmək üçün yazıldı. Bizim yaltaqlığa nə ehtiyacımız var ki? Övladımız özümüz üçün nə istəyirik? Deyirlər Tahir Kərimli deyib ki, prezidentin alternativi yoxdur. Bəs yoxdur da, siz özünüz müxtəlif illərdə uduzdunuz. Minlərlə insanı küçədə əzdirdiniz. Müsavat AXCP-ni, AXCP müsavatı xəyanətdə ittiham etdi. Siz neçə il oturdunuz parlamentdə? Nə etdiniz? Biz xalqın problemini dilə gətiririk. İstəyirsiniz ki, biz də söyək prezidenti. Bunu görməyəcəksiniz. İstəyirsiniz ki, siz iqtidara yaxın olanda biz də yaxın olaq. Siz uzaq olanda uzaq olaq. Yalan vədlərlə xalqı aldatmayın deyə millət vəkili əlavə edib.